Flavinho. Xavier Junior, Junior dönə türmə. Oyundan kənar vəziyyət yoxdur. Elvin Məmmədov, Elvin Məmmədov! Gol! 1-0. Bakı hesabı ilə çıxır. Elvin Məmmədov vurduğu golla Xavier Juniorun əla türməsi ilə. Bir anda müdafiəçiləri oyundan saldı. Xavier Junior bu ötürməsi ilə və Elvin Məmmədov qapıçı ilə bu evdən qalib ayrılır. Təkrarı bir daha izləyirik. Stamenkovic'in ayaqları arasından top qapıdan keçir. Təkrarı bir daha izləyirik. Elvin Məmmədov kapitan hesabı açır.